bir xalqın milli mənəvi kökə bağlılığından söhbət gedirdi. Hərəşənin ocağından tutmuş ən sadə, yəni o ocaqda olan külün müalicəvi inancından tutmuş, Volqa ilə Dunay arasında türk igidlərinin, belə deyək, dəmir donlu igidlərinin həmin yerdə qurduqları, vuruşduqları türk mədəniyyət coğrafiyasına qədər Valih Hacıların yazıları belə əhatə edildi və folklordan söhbət elədik. Yalnız oxumaq, yaratmaq, dinləmək üçün yox, əsasən də folklorda o inancların, laylaların, oxşamaların bəlkə də biz indiki dövrdə bir çox şey unudulur. Kompüterləşən, sosial şəbəkələrin sürətli inkişaf elədiyi dövrdə nələr? Laylaların ən çox unudulduğunu, bu folklorda, folklorumuzun unudulduğunu görürük. Bu folklorumuz bizim xüsusən həm Borçalı insanının, həm də eləcə Azərbaycan xalqının, Türk xalqının folkloru genetik kodumuza bağlıdır. Hər bir millətin özünün, yəni tibbi baxımından araşdırmada görür ki, milli genetik kodlar var. Əgər insan öz genetik kodunun üstündə formalaşmırsa, o gələcəkdə hansısa ağırlaşmalarla, zədələrlə müşahidə olunacaq. Bu tək şəxsdən söhbət getmir. Həmin folklora bağlılıq, genetik koda bağlılıq, o laylalar bizim həmişə beşiyimizin başında, filmlərdə də var, ana laylalarının çalınması və yaxud da hansısa bir havanın çalınması, oxşamanın çalınması, o bizə əsrlərdən bəri analardan, nənələrdən ötürülən, onların heç özünün də xəbəri olmadan bizim canımıza, qanımıza yeridilən genetik kodumuz olur. Və mən Valih Hacılar yaradıcılığında bunu da tapmışam. Həmin o laylaların keçməsini. Çünki indi bir həkim kimi deyirəm ki, körpə uşaqları xəstəxanaya getdikdə ana laylasında bəzən şirin bir yad musiqilərlə sakitləşirlər. Və o yad musiqilər bizim genetik kodumuzda. Genetik kod dedikdə bizim milli dövlətçiliyimiz, elə də Türk dövlətçiliyi ailə institutlarının üzərində qurulubdur. Və ailə institutlarımız sözsüz ki, hər bir üzümüzə gülümsəyən dövlətlər də ailə institutlarımıza təcavüz fikri də ola bilir. Və bunun üçün bizdə həmişə ailə institutlarına müdaxilə elə genetik koddan da başlayabilir. Yəni, bu layladan da laylamızı da dəyişirlər, münasibətimizi də dəyişirlər, inancımızı da dəyişirlər. Həmin inanc ailədəki olan bu rəvayətlər, Valih müəllim yazdığı rəvayətlərdə də görülür. Həmin yoldaşının xanımının yanına getməsi, bunları qəbul edib etməməsi. Ancaq xanım-bəy münasibət bizim ailələrdə olub və o da genetik koddan irəli gəlir. O da laylalardan əmələ gəlir. O da bizim bəlkə də oxşamalardan, sadə baxdığımız nüanslardan irəli gəlir. Valih Hacıların məsələn, o folklorunda mən təkcə bir aşıq yaradıcılığını dinləmirdim. Həm də bu, bax, o laylaların, oxşamaların mənasını bir qədər araşdırmağa çalışırdım. Valih Hacılar həm də şair kimi gözəl, ilhamlı bir şəxsiyyət idi. O, torpağına, dilinə, ümumiyyətlə, Türkün mədəniyyət coğrafiyasına bağlı bir insan idi. O, darvaza yazdığı şeirində təkcə onu darvaza yazmırdı. Eləcə də Qarayazıya yazırdı, Borçalıya yazırdı, Başkeçidə yazırdı, Boluzda hər bir sahəsində yazırdı. Sən mənim torpağım, bin bərəkətim. Elə bin bərəkət sözü bəlkə bizdən başqa bölgələrdə də yox. Sən mənim torpağım, bin bərəkətim,
mən sənin bir zərrə qəbir daşınam. Sən mənim əbədi bir məmləkətim, mən sənin əbədi vətəndaşınam. Yəni, torpağa bağlılığına, sevgisini, o qəbir daşından belə əbədi, orada doğrudan da vətəndaş olduğunu, canlı olduğunu göstərirdi. Həm də beləcə doğulur şair deyə o sadə sözlərlə böyük bir fikirləri ifadə edirdi ki, həm də elmin, amalın, borçalığın yaşanmasını Valih Hacılar qələmdə göstərirdi. Valih, qüdrət qələmdədir, haqq deyəni qələm dedi, çox çalışdı, silənmədi sözü dünya. Bəli, Valih Hacılar sərhədimizdən uzaqda özünü dediyi kimi, doğma yurtda, obada, eldə yaşasa da öz sözünlə, söhbətinlə, elminlə qəlblərdə qaldı. Və bugün də hələ çox araşdırılması elə bilirəm, yaradıcılıqlar var. Fəxri Valihoğlu sağ olsun, bugün onun davamçısıdır və onun daha kiçik davamçısı Valih Hacılar zirvəsinin pillələrini bugün də addımlayan Valih Fəxroğlu da bugün çox inamla, şücaətlə bu yolu gedir. Ona da can sağlığı, babası kimi daha şöhrətli, daha qüdrətli bir şəxsiyyət olmasını arzulayıram. Valih Hacılar bütün yeri işıq olsun. Allah'tan rəhmət diləyirəm. Sağ olun. Deməli, bizim iki çıxışımız var. Bir də diqqətinizə çatdırmaq istəyirəm ki, çay süfrəmiz var tədbirdən sonra. İki çıxış belə deyək də, biri tələbələr adından Nazim Məmmədli çıxış eləməlidir, Pedagojik Universitetin kabinetinin. Bir də doğulduğu kənddən Məhdər Mədəniyyət kişisi Musa Məmoğlu. Öncə etiraz eləmişsə Nazim Məmmədli çıxış eləsin, sonra Musa Məmoğlu çıxışları yekunlaşdılar, sonra çay süfrəmiz var. Buyurun, Nazim Məmmədli. Mən və tələbə yoldaşlarının adından sizə təşəkkür edirəm. Bilirsiniz, Valih müəllimin burada xeyli tələbəsi var. Onların hamısına söz versiniz, nəfəs vermədən bir saat danışa bilərdilər Valih müəllim haqqında. Elmlər doktoru, dasentlər, peşəkar müəllimlər, əməkdar müəllimlər, şairlər, bunların hamısı Valih müəllimin tələbələridirlər və bunların öz xidməti var hamısının Valih müəllimin onların üstündə. Valih müəllim elə bir müəllim idi ki, hər tələbi ilə, hər insanla özünə məxsus tərzdə danışırdı. Hər tələbənin psixologiyasını elə bir yüzündən oxuyurdu və ona yanaşması, ona müraciəti, ona tövsiyələri elə şirin gəlirdi ki, belə ona ürəkdən elə deyirdi ki, istər-istəməz ona rəğbəti artırdı insanı. Və mən böyük cəsarətlə deyə bilərəm ki, yəni belə ərklə deyə bilərəm ki, Valih müəllim mənim də yetişməyimdə böyük xidmətləri olubdu. O vaxt ali məktəbdə diplom işləri yazırdılar, diplom işinin rəhbəri olubdu, ahpaniyentim olubdu. Yəni kifayət qədər əlaqələrimiz oldu. Mən dəfələrlə o vaxt Qaziretdə yaşayırdı, Qaziretdə gedib gəlirdi evlərinə və o münasibətin tövsiyələri kifayət qədər belə ağla batan və dəyərli olur. Amma bir şey deyir ki, tələbəli illərində Valih müəllimin o qutarandan sonra nisbətən daha biraz açıq, səmimi əlaqələrimiz olurdu. Ərk eləyib nə istəsə deyirdi bana. Mən də bir onun sözlərini bəzən qulaq ardına vururdum, bəzən eşitmirdim. Deyirdi, sən nə vaxt düzələcəksin? Deyirdim ki, Valih müəllim, mən nə edəcəm axı? Dedi ki, mən sana deyirəm, bu cürdür oxu, get klassikləri oxu. Nə bileyim, Rus klassikləri, Avropa klassikləri, sən birini də oxumamışsın. Deyim, oxuyaraq da hələ vaxtda var, plan təsməkən, deyirdi, yox, düzələn döysən. Bir gün Valih müəllim biz tələbə idik, gördük ki, həmişə aristokrat geyimdə səliqəli, üzündən nur tökülən bir insan, çiynində fotoaparat, əlində diktafon, belə sadə bir geyimdə bizim o 4-cü mərtəbə var idi, orada rastlaşdıq. Xeyirli Valih müəllim, siz bu formada hardan belə gəlirsiniz, necə bu forma belə?
Dedi ki, siz bilsən bilməzsən şəxsən. Əlimlə də dedi, sən bilməzsən. Dedim, ya bilmirəm, bana ne olur, mən də biraz yuxarı kurs tələbəsiydim və biraz da ərklə danışırdım, axırı 5-ci kursluydum, ondan da ərklə danışırdım. Niyə bilmirəm, nə var ki burada? Dedi ki, kafeдрия. Getdik kafeдрия, açdı sumkası da o əlində bir sumkanı çıxartdı. Sənin o Axsa bölgəsinə gedib, Adıgündə, Aspindədə falan yerlərdə olan o Azərbaycan dilində yazan Gürcü aşıqlarınız adı araşdırıb eləyib, Aşıq Bekonun, nə bilim o birlərinin evlərində olub, şəkillərini çəkib, şəkilləri göstərir, diktafonu qurdu, səslərinə qulaq asdı. Dedi, bilirsən bunların? Dedim, adi səsdir, ona şəkildir, ona var ki burada. Bunu hələ də başını buladı, dedi, başını gələr görərsən. Dedim, mənlikdir. Mən ağlıma gəlməzdi ki, nə vaxtsa da elmi işlərin arxasınca gedəcəm, nə bilim, nə edəcəm, belə şeylər ağlıma gəlməyirdi. Mən partiya işçisi üçün özümü hazırlamışdım ki, gələcəkdə partiya işçisi olacağım, partiya falan təsməkəm, belə ki. Məsələn, hadisələr elə cərəyan elədi ki, vəziyyət elə gətirdi ki, mən də elmi işlərin arxasınca, daha doğrusu bu işə sövq olundu, təfsir olundu, mən də davam elədim və keçən əsrin 30-cu, 40-cı illər Axasitə, Aspinda, Adıgün rayonlarında çıxan rayon qəzetləri, təsadüfən mən Tiflis arxivində danışarkən, Tiflis arxivində işlərkən o qəzetlərin Azərbaycan dilinə çıxan nüsxələrini əldə edirlər. Və Adıgün xalq, azı da elə gəlirdi ki, bizdəki kimi, bizim qələbə bayrağı kimi, nə bilim, Samburi kimi və s. kimi qəzetlər 30-cu, 40-cı illərdə, yəni Axsa türkləri sürgün olana qədər o qəzetlər orada çap olunur. Kifayət qədər maraqlı materiallar, həmən Valih müəllimi araşdırdığı, səsini yazdığı aşıqların şeirləri, məktəblər haqqında məlumatlar və s. qayıqları köçürmüşəm, hamısı bəndə durur. Və bunları əldə elədi, gətirdi, işləyəndə Valih müəllim dedi ki, görürdüm, yəni gördüm, indi deyirdim ki, nəyə lazım? Deyim, siz eləmişsiniz, verin, baxaq görə yollardan nə istifadə keçirməkdən. Dedi, elə şey yoxdur, razı. Hardasa da demək, mən müdafiə ərəfəsində olanda Valih müəllimdən, daha doğrusu bizim görkəmli alimlərdən Azərbaycan Dövlət Pedaqoji Dövlət Universitetinin professorları Şamil Qurbanov və Pənah Xəlilov kafedrada otururdular. Mən də getdim, təsadüfən oraya çıxdım və Şamil müəllim başladı məni tərifləməyə. Dedi ki, səni tanımamışam, elmi rəhbərimdir, səni tanımamışam, sən göründüyündən də yaxşı insan imişsən, yaxşı oğlan imişsən, işgüzar adam imişsən, filan fərqli ki, öz-özümə mən onların yanında dillənə bilməzdim, heç nə deyə bilmirdim. Dedim ki, görəsən nə olurdu, məni tərifləyib Şamil müəllim. O vaxtda mən Gürcüstan Hərbi İnqilab Komitəsi deyirlər, orada arxiv var idi bizdə, orada işləyəndə Ömər Faiq Neymənzadə ilə bağlı bir sürə məlumatlar əlimə keçdi. Ömər Faiq Neymənzadə o vaxt Hərbi İnqilab Komitəsinin üzvü idi 20-ci illərdə, 21-ci illərdə. Həmən Hərbi İnqilab Komitəsinin iclasında Ömər Faiq Neymənzadənin çıxışlarını, qısa çıxışlar idi, yazmışdılar, nə dedi, nə idi, harda olub, nə edib, Borçalda falan təşbih. Bunları köçürmüşdüm, Gürcü dilində idi hamısı. Məruzələri köçürmüşdüm və onları tərcümə edib gətirib Şamil müəllimə vermişdim, o istəmişdi. Düzdür ki, mənim tədqiqat abiliyyətimə daxil deyil. Gürcü dilində köçürüb, arxasında Azərbaycan dilinə tərcümə edib Şamil müəllimə vermişdim. Sən demə, Şamil müəllimdən verəndən sonra Valih müəllim gəlir, Kamil müəllimlə görüşür, çıxardır bu tərcümələri və yazıları verir Valih müəllimə ki, Valih deyil, bunları oxuyur, nədir, razını gətirib bana, mən də oxuyuram, belə baxırım. O da oxuyur, görür ki, tərcümə zat deyir, qaydasındadır, necə lazımdır, olduğu kimi tərcümə olunurdur. Və Şamil müəllimə deyir ki, bəs belə, bu işgüzardır, tələbəlik vaxtından da belə işləyirdi, falan eləyirdi, fəsməklər eləyirdi, xeyli tərifli. Sonra rastlaşdıq, dedim ki, ay Valih müəllim, Şamil müəllim mənə dedi ki, bəs müəllimin səni yaman tərifləyirdi. Oradan belə, dedi ki, yazdıqlarını mənə verdi. Mən oxudum, gördüm ki, tərcümə deyim. Nə deyim? Deyim ki, sən mənim tələbəli illərində bu qədər incitmişsən. Bax, belə müəllim idi. Həmişə özünə deməsə də, özünə nöqsanları, qüsurları görsətsə belə, amma insanın
davranışına, nə bilim, onun gördüyü işlərə qiymət verirdi həmişə. Həmişə də hər dəfə rastlaşanda tələbə yoldaşlarımızı soruşurdu, kim nə ilə məşğuldur, hansı sahədə işləyir, nə edir, belə şeylərlə demək olar ki, Valih müəllim bu sahədə xeyli bizə yol göstərmişdi. İndi yenə deyirəm, bizim tələbə yoldaşlarımız burada oturur, kifayət qədər söhbət edə bilərlər, bu haqda da danışa bilərlər. Mən bir şeydə nəzərinizə çatdırmaq istəyirəm. Demək olar ki, Valih müəllimlə bizim əlaqələrimiz ümumiyyətlə demək olar ki, həmişə o sağ olana kimi, vəfat edənə kimi demək olar ki, əlaqələrimiz heç vaxt kəsilməmişdir. Həmişə bir-birimizə demək olar ki, zəng eləyirdik və yaxud o görüşəndə vəziyyəti soruşurdu. Bir dəfə dediyim fikri nə idi, biraz yadımdan çıxdı. Sadəcə onu demək istəyirəm ki, Valih müəllim bizim formalaşmamızda, bizim yetişməyimizdə əməyi keçən bir insan olubdur. Və mən çox şadam ki, məhz Valih müəllim mənim müəllimim olur və Valih müəllimin ədəbi sirrindən, onun yaradıcılığından bəhrələnmişəm. Hətta mənə o vaxt təkidlə israr elədi ki, sən Gürcü, Azərbaycan dastarlarında Gürcü motifləri mövzusunda diplom yazmalısan. Sonra da bunu çap elətdir, falan elə göstəriş verirdi ki, yaxşı yazıdır, nədir, deyim, ayvalıqalım. Və Allah mənim deyil, bunları çap elətdirmək falan belə şeylərə ehtiyac var. Razı müəllim, vaxtı xahiş edirəm. Tutarıram, Kəmran müəllim, tutarıram. Siz bilərsiniz ki, burada Valih müəllimin vətənpərvərliyindən, qayğıkeşliyindən, onun gördüyü işlərdən, nələrdən danışırıq, deyirik. Amma Valih müəllimin bu tədbirlərinin belə keçirilməsi, yəni bu şəkildə keçirilməsi təqdirə layiq alır. Amma Valih müəllimi heç də unutmaq olmaz. Onun tədbirlərini elmi idarələrdə, mən fəxriyə də deyəcəm və təkliflərimi də deyə verəcəm ki, yəni Valih niyə deyirəm bunu da? Elmi seminar keçirmək lazımdır, konferanslar keçirmək lazımdır, respublika konferansları daha ətraflı öyrənilməlidir Valih müəllimin yaradıcılığı. Necə olur? Türkiyədə bunun haqqında monoqrafiya yazılır, disertasiya yazılır. Gürcüstanda falan qədər onun adını, Azərbaycanda isə onu çox nadir hallarda hallandırırlar, bu da o sahə ilə məşğul. Bu yaxınlarda bana kafedirə bir disertasiya işi gətirmişlər. Disertasiya işinin adı Aşıq Həsən Frankəsin həyatı və yaradıcılığı. Aldım, baxdım, belə vərəqlərini gördüm ki, Valih müəllimin monoqrafiyasıdır. Aşıq Hasan adlı monoqrafiyasıdır. Dedim, bu necə yəni, bu necə belə iş ola bilər? Yəni, buradan buraya bildik, bilmədik. Belə demək olar ki, böyük bir alimin, onun fəaliyyətini izləyən adamların bu cür elmi işi, rəhbər təyin olunan adam və yaxud o ətrafda olan adam bilmirlər ki, bu adam monoqrafiya o qədər vəziyyətlə başa gəlir, gedir o bölgəni addım gəzir, zəhmət çəkir, qeydiyyətlərini götürür. Sən götürür, hazır bir işi gəlir, disertasiya kimi təqdim edirsən və təbii ki, o iş o kafedrada mən dedim, fikrimi də bildirdim, oradan keçməyəcək, keçsə də tamam dəyişilmiş formada olacaq. Və bu işlərdə demək olar ki, Valih müəllimin əməyini yerə vurmaq olmaz. Və belə şeyləri demək lazımdır, araşdırmaq lazımdır ki, Valih müəllimin əməyi həmişə öz bəhrəsini, öz əməyinin qiymətini alır. Sağ olun, təşəkkür edirəm. Allah mənim rəhbərimə, elmi rəhbərimə, dostuma, müəllimə rəhmət eyləsin, məkanı cənnət olsun. Sağ olun. Musa müəllim, buyurun. Daha sonra ailə adından fəxri hazırlara söz veriləcək. Belə tədbircə başlayacaq. Buyurun Musa müəllim. Danışmaqdan daha çox mənə dinləmək xoşdur. Çünki söhbət mənim el oğlundan gedir, öz kəndsimdən gedir. Hansı ki, bir kənddə doğulmuşuq, bir bulaqdan su içmişik. Və bayaqdan dinlədiyim bu çıxışda mənim qəlbimin iki qat qürub verdi. Mən bir kəndisi olmaqla yanaşı, həm də yaxın dost olmuşuq. Bilənlər bilir, o hər Bakıya gələndə, əvvələr mən Qarmazda olanda orada, sonra Bakıya gələndə də qohumlarından çox mütləq mən axtarırdı, görüşürdük. Yaxşı dərddaş idi, yaxşı söhbətlər edirdi. Valih müəllim
o ziyalılardan ki, Gürcüstanda bütün təbəqələr eyni dərəcədə qəbul edildi. Bəllidir ki, 90-cı illərdən sonra Gürcüstanda bu ictimai-siyasi vəziyyət dəyişdikdə və bu bizim Azərbaycanlar arasında da nisbətən təbəqələşmə getirib çıxartdı. Amma bütün təbəqələrdən olan hamısı Valih müəllim eyni dərəcədə qəbul edildi. Təsadüfüdür ki, Valih müəllim özü Gürcüstan Azərbaycanları arasında bir ziyanlılar cəmiyyəti yaratmışdı, özü də onun sədri idi. Və çox təəssüflər olsun ki, Valih müəllimdən sonra cəmiyyət də demək olar ki, fəaliyyətini dayandırır. Valih müəllimin alim kimi, pedaqoq kimi, şair, ictimai alim kimi fəaliyyətindən danışılacaq. Raci müəllim qeyd elədiyi kimi, Türkiyədə daha çox tədqiqatlar aparılır. Mən bir şey vurgulamaq istəyirəm ki, Valih müəllim əgər heç nə yazmasaydı, təkcə Mehralı bəyi həm Azərbaycanda, həm Gürcüstanda daha geniş miqyasda tanıtmağı kifayət edirdi ki, onun xidmətləri qiymətləndirilsin. Valih müəllimin ən böyük xidmətlərindən biri də onun bir şair kimi gənclərə təsiri idi. Valih müəllimin təsirindən Gürcüstanda bir ədəbi gənclik, ədəbi nəsil formalaşır demək olar. Və onun şeirləri də sanki folklor idi. Valih müəllim təmiz adam idi, duru adam idi. Görünür, burada həm də onun doğulduğu kənd, böyüdüyü təbiət rol oynuyordu və şeirlərində də deyirdi ki, mən ki su içmişəm, quyu bulaqdan durula-durula gedərəm mənə. Həddən artıq sevirdi doğma kəndi və tərənnüm eləməkdən də doymurdu. 40 bulaq gözəldir, mən hardan alım, baxıb, oxşamağa 40 gözü nənə deyirdi. Yəni doymurdu o təbiətdə. Son olaraq, mən vaxtı çox almaq istəmirəm, yenə də dinləmək mənə xoşdur, amma bir şey deyim. Dünyadan doğrusu vaxtsız getdi, amma şeylərdən birində deyildi ki, dünyadan gedərik, izimiz qalar, söhbətimiz qalar, sözümüz qalar. Nə qədər yansaq da, külə dönsək də, haradasa, külahda közümüz qalar. Onun közü büyük, sadəcə külahda qalmıyor. Onun qoyduğu, yandırdığı ocaq daha gür yanır, daha çox biz onun faydasını görürük. Həm elmi fəaliyyətindən, qoyduğu ədəbi irsi ilə, elmi irsi ilə o ocaq büyündə yanmaqda davam eləməkdədir və həm də övladlarınla. Çingiz Aytmatovun əsərlərinin birində belə bir cümlə var, deyir ki, insanların cəmiyyət üçün görə biləcəyi ən böyük iş ailəsində ləyaqətli övladlar böyütməkdir. Yəni, cəmiyyət üçün heç nə edə bilmirsənsə, heç olmasa ləyaqətli övlad böyütməkdir. Valih müəllimin ruhu şad olsun, xoşbəxtliyi oradaydı ki, həm öz fəaliyyətindən cəmiyyətə tövbəsini verir, həm də özündən sonra qoyduğu bu övladlarla. O övladlar ki, Fəxri, hamınız tanıyırsınız, professordur, özünün fəaliyyət istiqaməti əsasən başqa olsa da, atasının tədqiqat yolunu da davam elətdirir. Namiq, Azərbaycan Əməkdar mədəniyyət işçisidir, Tiflisdə bizim mədəniyyətimizin keşiyindədir. O ocaq, yəni, daha gör yanmaqdadır. Mən Valih müəllimə yenə ruhu şad olsun deyirəm, Allahdan rəhmət diləyirəm, o övladlarına daha uğurlu günlər arzulayıram, ocaq bundan sonra da daha gür yansın. Sağ olun, təşəkkür ederim. Sağ olun. Mən deməli, bugünkü təxminə bizə yüksək səviyyədə şərait yaratdığına görə Milli Elmlər Akademiyasının rəhbərliyinə, şəxsən Prezident İsa Həbib Bəyliyə dərin təşəkkürümüz fəxr hazırlara verilir. Hacıları yad etdiyiniz üçün, onun ruhuna ehtiram göstərdiyiniz üçün sizə ailəmiz adından təşəkkür edirəm. Bugün mənim qardaşım da Namiqdə Tiflisdən məhz bu tədbir üçün gəlibdir, bizim aramızdadır.
Və mən bir böyük qardaş olaraq ailəmiz adından təşəkkürü öz üzərimə götürdüm. Buradakı çıxışlarda atamın, vali hacıların həyat və fəaliyyətini dəyərləndirdiniz, çox sağ olun və biz də dinlədik və bir daha buna əmin olduq ki, onun övladları kimi üzərimizdə böyük bir yük var, böyük bir məsuliyyət var.